Bugün baş veren qəzada şəhid olan hərbçilərin nəşləri Bakıya gətirilib. Hərbi helikopterin Xızır rayon ərazisində qəzaya uğraması nəticəsində şəhid olanların nəşi Səhiyyə Nazirliyinin Bakıda yerləşən Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinə gətirilib. Qeyd edək ki, bugün, noyabrın 30-u saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızır rayon ərazisində yerləşən Qara Heybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Qəza nəticəsində 14 nəfər şəhid olub, 2 nəfər isə yaralanıb.